Sentyabrın 20-sində ləğv olunmuş Milli Təhlükəsizlik Nazirliyinin Energetika və Nəqliyyat sahələrində Təhlükəsizlik Baş İdarəsinin sabiq rəisi General-Mayor Akif Çovdarovun və onunla birgə tutulan digər 4 sabiq MTN-çinin işi üzrə məhkəmə hazırlığı iclası keçiriləcək. Qeyd edək ki, əvvəl məhkəmənin Bakı Hərbi Məhkəməsinin binasında keçiriləcəyi bildirilsə də, sonradan qərar dəyişdirilib. Sabunçu rayon məhkəməsinin inzibati binasında cinayət işinə Bakı Hərbi Məhkəməsi sədri Həbib Həsənovun sədirliyi, hakimlər Elbəy Allahverdiyev və Müslüm Əliyevin iştirakı ilə baxılacaq. Məhkəmənin keçiriləcəyi yerin dəyişdirilməsinə səbəb Sabunçu rayon məhkəməsinin inzibati binasında məhkəmə zallarının geniş və daha müasir şəraitdə təchiz olunmasıdır. Sabunçu rayon məhkəmə kompleksi 2015-ci ilin 21 oktyabrında istifadəyə verilib. Müasir informasiya-kommunikasiya texnologiyalarının quraşdırıldığı bina inzibati və ictimai zonalara bölünür. Hər iki zonanın girişi ayrıdır. İnzibati zona hakimlər və məhkəmə işçiləri, ictimai zon isə vətəndaşlar üçün nəzərdə tutulub. Ədliyyə Nazirliyinin icra şöbəsinin əməkdaşları, dövlət ittihamçıları və vəkillər ictimai zonadan istifadə edir. Bununla da hakimlər və vətəndaşlar arasında münasibətlər məhdudlaşdırılır və onlar yalnız məhkəmə iclas zallarında görüşürlər. MTN generalları məhkəmə zamanı güllə keçirməz xüsusi şüşə qəfəsdə saxlanacaqlar. Burada onların vəkillə birbaşa və rahat əlaqə saxlamaları üçün müvafiq qurğu da var. Maraqlıdır ki, məhkəmə zalında əcnəbi şəxslərin iştirakı zamanı tərcümə xidmətlərinin göstərilməsi üçün xüsusi yer ayrılıb. Çovdarovun özünə gəlincə, o bir saylı Bakı İstintaq Təcridxanasında həkim nəzarətində saxlanılır. Bu barədə Ədliyyə Nazirliyinin Baş Tibb İdarəsinin rəis müavini İftixar Qurbanov məlumat verib. Rəis müavini bildirib ki, Çovdarovun səhhəti normallaşıb və hazırda bir saylı Bakı İstintaq Təcridxanasının tibb sanitar hissəsində daimi həkim nəzarətindədir. Çovdarovun Ədliyyə Nazirliyinin müalicə müəssisəsinə köçürülməməsinə gəlincə, rəis müavini bildirib ki, hələlik buna ehtiyac yoxdur. Tibb məntəqəsində onun müayinəsi üçün bütün şərait var. İftixar Qurbanov bildirib ki, Çovdarovun acılıq aksiyası keçirməsi barədə onlarda hər hansı rəsmi məlumat yoxdur. Qeyd edək ki, Çovdarov 2015-ci il noyabrın 14-də həbs olunub. 2015-ci il noyabrın 15-də Səbair rayon məhkəməsinin qərarı ilə onun barəsində 3 ay müddətində həbs qəti imkan tədbiri seçilib. Barəsində seçilmiş həbs qəti imkan tədbiri bir neçə dəfə artırılıb.